Bakıda məktəblilər arasında Dünya Kosmonavtika gününə həsr olunmuş gələcəyin mühəndisi müsabiqəsi keçirilib. Layihənin əsas məqsədi məktəblilərin astronomiya və astrofizika biliklərinin genişlənməsi, onların kosmik sənayeyə marağının artırılması, astronomik maarifləndirmə sahəsində onların bilik və bacarıqlarının təkmilləşdirilməsi və kosmik mühəndisliyin təbliğidir. Gələcəyin mühəndisi müsabiqəsi 5-8 və 9-10-cu sinif şagirdləri arasında keçirilib. Müsabiqədə 24 məktəb üzrə 63 iştirakçı hazırladıkları 54 maketlə çıxış ediblər. Müsabiqədə ilk üçlüyə çıxanlara pul mükafatı, diplom və hədiyyələr verilib, digər məktəblilərə isə sertifikat və hədiyyələr təqdim olunub.